أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله السماء رب العالمين بار إلى خلائق <applause> أجمعين وإسى الأنبياء والمرسلين والجنة للمؤمنين النار للمشركين والمعارضين والمعافقين والصلاة والسلام على رسول الله خاتم النبيين وعلى أهل بيته المعصومين المنتخبين المنتجبين سيما بقية الله في الأرضين ودعم الدائم ألا أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين الْمَوْضَعَتُ قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والعاصر إن الإنسان لفي خسر

bizə rəhəmli ilahi tərgəvay yolu ilə salib gəldən şərh. Amin. Həbizlər də, çünki bilirsiniz, cümə namazı qadınlara istisnadır, amma indi şərait olsa qayıdır. Və bizlərlə iştirak edə bilməyən möminə xanımqarıda tərgəvə dəvət eləyirəm. Onlar da inşallah bizlərlə ilahi tərgəvay yolunda salib Mütəal, rəhməti. Allah'ın lütfu, rahmeti, Allah'ın rahmeti varisinde. Muizelerden mübteladır deyilir ve Allah öz rəhmətini insanlar üçün bəndələr üçün bəhana axtarır ki, öz rəhməti nəsibə olsun. Hətta zərrə də əmel olsun, o əməlin vasitəsi ilə Bir nə, mən yəni öz dilimdə deyirəm ki, Allah bir gün, bir an, bir saniyə, bir dəhana atara ki, öz rəhmətini insana nəsib edə bilər. Məsələn, bu cümənin fəzildəti ilə bilə alacağıq. Bu cüməni Allah təşkil eləyib, peyğəmbərə əmr eləyib Qurani-Kərimdə istəyir ki, hə bir həftədən bir heç olmasa Allah bu cümələrə bizə deyir, öz rəhmətli nəsib eləyir. Günahlar bağışlanır. Bu da Allahın bir cür rəhmətidir. Ailədə olan deyir, əgər belə eləsən, Allah öz rəhmətini. Hər əmələ baxanda Allah istəyir, öz rəhməti daim olsun. Kiçik də əməl olsa, öz rəhmətini nəsib eləyirsən. Hədisi bilirsiniz də, peyğəmbər İslam ürdün hər kimin 3 nəfər qızı olsa, 3 dənə qızı olsa, həmən olur, nə vacib olur, nə heç vacib olur. Burada Allahın deyən lazımdır. Biri evladı olan biri, ailə quran biri, buğun əqrəbəsi özünə kürəkən qazanır, özünə buğun əqrəba qazanır, özünə evlad qazanır. Amma burada Allah deyir ki, hər kimin 3 dənə qız evladı olsa, və heç nə vacibdir. Görürsən, burada da bir qayda var. Amma insanlar nə deyir? İnsanlar deyir ki, istənir. Belə insanlar var. Görsən, qız uşağı istəmirlər. Yala-yalaq o cahiliyyə dövrünə gedir çıxır. Ağar cahiliyyə dövründə qız uşaqlarını diri-diri dəfn eləyirdilər. Üzür istəyirəm, dəfələrlə məndə üzr istəyirəm. Allah, o gün mən o sosial işə biçdə baxırdım, çox mənə təsir elədi. İndi fikrimə də gəldi toy deyim. Canlı, canlı kişidir uşaq hətta tərpanir. Tərpanir, ondan sonra onu neylərlər? O, o işi görürlər ki, qız uşağı dünyaya gəlir. Elə eyni şey. Eyni şey. Əgər o dövrdə müşriklər neylədilər? Müşriklər qız uşaqlarını dilidirdətlər, heç bunu heç fərq edilmir. Odur ki, indi Allah razı olsun desən, onu xətm eliyiblər. Desən, mənbiləni dövlət səviyyəsində xətm eliyiblər ki, olmaz. Məsələn indi baxdırmaq, qız uşaqlığı, oğlan uşaqlığı, bunlar hamı Allahə nədir? Allahə şükürdür. Allah gör nə buyurur? Buyurur 3 dənə qızın ev olsa, ana hə? hə? indi öz deyimsən, nə namaz qıl, nə oruç, nə məsələn, yəni gündə məcalıcı məlaqətə ki, müsəlman namaz görməli, oruç tutmalıdır. Amma hər kəsin 3 dənə qız evladı olsa, ləyaqətli onları yola salsa, onları Ərəb dilinə yol alsa İslam peyğəmbərləri buyurur ki Allah bəhdə verir ki bəhişdə ona vacibdir. Allahın burada nə mənfəəti? İnsandır. İnsana görə görürsən orada da bir məniyy Allah daha ona asdırır ki neylə? Orada da Allah öz rəhmətini nəsib edəsən. Bax, bəndəsinə oxşar. Hz. İslam peyğəmbərləri buyurur, buyurur inna Allaha təala fild arzi alna Allah rəhməti insanlara nəsil verir və buyurur ki innallaha zarafe fil anzi aqna yer üzündə yer üzündə Allahın adna bu nöqta məna belə çıxır ki Allahın yer üzündə əyyəm qabları var qab qab Allahın yer üzündə qallıları var. Əla diqqətli qallılar. Qallı boşaldın mənə ki demə. Yox. Buyurur əla diqqətli diqqətli. Buyurur və digər əhl-qulub. Əl-qulub. Buyurur Allahın yer üzündə insanların qəlbi Allahın nəyidir? Allahın yer üzündə qəlbləridir. Qəlblərdir. Yəni Allah məhzərində insanın qəlbi Allahçı qaldı. Ürəldə Allahın nəğədi yerisində qablar var, amma hamı qab qabuduğu yox, hamı qabudur. Qabla da bir su olur. Məsələn, evdə nəğədə qab qaşıq var, hə? Onların hamını istifadə edə bilirik yox. Hamını istifadə edə bilirik. Bəzi şeylərdən istifadə edirik. gündəlik istifadə edirik odiyi baxalıdı məsələn dedi. Bahalında o cihazı götürmürlər. Amma gündəlik iş işlənirlər. O cihaz həmişə qalır öz yerində. Onu elə bir üçün qoyurlar. Amma o gündəlik işlənən qalmır. Allahə o gündəlik işlənən qalmalıdır. Gündəlik işlənən qəlblər lazımdır Allahə. Gündəlik işlənir. Məndə məsəl dedi. Duyurur hamı Allahə qayı Yəni Allah hərinin özünə qalb seçmir. O qəlblər ki, var, hərinin özünə deyilənəni onu qəbul edə bilmir. Buyurur, o qəbə 3 dənə xüsusiyyəti var ki, əgər bu 3 dənə xüsusiyyət olsa, Allah onu qalb qərar verir. Yəni insanın qəlbində olan qəlb insanın qəlbi bu 3 xüsusiyyətdə olsa, Allahın yer üzündə o qan qalır. Biri buyurur. Ərəbə ha, birinin sifəti budur ki, üçlə nə ədalət edirəm. Bu qalbin xüsusiyyəti nə ilə ibarətdir? Buyurur. Ərəbə ha, əsva ha və əslub ha. Üç xüsusiyyəti bundan ibarətdir. Ərəbə ha, digəri o qalb naziq yəni sima ehtimalı olmir. Nazid olmasıdır. Hadis var İslam Peygamberin. Malavi hadisdə o bilir ki hücumə gəlməyə hər zəmin. Biz necə bundan bəhad demişdik. Nazid o alca. Qabiyi qab qab son inzola. Yəni qəlb ola inzola. Çövrəyə Onu gördüyü ikinci növbənin qaldığı yerə də bilməli olmasın. O qalsın, sındıra bilirsən. Daha sındıra bilirsən. Onun nə qədər yama, kleylə mümkünlüyüdür. Daha sındırırsan. O məhşər qiyamətə o sünü çıxacaq bizə çatdırır sənə. Deyirsən ikinci səhətdə. Sındırma olmaz. Çünki əgər həqiqi qaldısa çatdırıb nazik. Buyurur görəy nazik olur. İncə olar. Müminin qalbinə değmək olmaz. Müşərmanın qalbinə değmək olmaz. Əgər həqiqi mömindüsə, onu insandırəmərsən. Çünki nazil var. Bir sətir budur. İslam peyğəmbəri deyir: Keçirdi baxdı gördü bir idə yığışıb, cemaət yığışıb bir nəfəlin dövrəsində. Dedi ki, kim bu o? Dedilər ya əsl o lanlı dəli dərinə həmişə dəlinin dərsinə girişlərlər, o mələqət edirlər, məsələn, bir söz soruşurlar, cəmiət gülür. Dəlinin həmişə ətrafında olur. Peyğəmbər dedi ki, o üzü də. Dilinə tənət. Bəlkə də xəstədir. Dəlinə cündizsə, o xəstədir. Biz onu dərmirik, amma o həmdir, o xəstədir. Ondan sonra peyğəmbər buyurdu ki, bu sürdür, o xəstədir. Dəli də yəni Dəli değil, şimdi Peygamber buyurdu. Dəli o insandır ki, ərəbini oxumuram. Yer yüzündə təkəbbürlə gezir, günah ediyor, kalbi inceliyor, Allah'ın cennetine de meydan olur. Dəli budur. Təkəbbürlə gezir, günah da eləyir, Deyir elə, öləndən sonra cənnətə də gedəcəyəm, dəli başdır. Amma e, kimisə məsələn yuhuda ruhi xəstə olanı biz elə bilirik, o dəlidir, o dəli deyib, o xəstə deyəndə, məbudu şodan xəstə deyir. Dəli baş əslində insan ruhunu peyğəmbər və ruhu təkcəbbürlə yaşayır. Qəlbi bəlkə daş kimi incidir. Siz adamla yərsə yandırıcı söz deyəndə yandır, dəli başlayır ağlamağa. Qəlbi o qəlbindən təsaffür edir. Qəlbi çox incidir, saxtdır nazimdir. Nədür? Arad daha. O qalbini bir sətirə qarab var. Nazim yani zəncir. Uyur bir sətirə gedir. Çalışın o uyur. Qan olsun nazik olsun, incə olsun. Başrəy olmaya, insan olmasın, incə olsun. Bir sətir. Bir sətirə uyur əsvağa. Əsvağana dönür, uyur, o qap gəli təmiz olur. Çirkof olur. Hər gün axşam nə yeyəsən? qəbiliyyəsinə komik. <laughs> Fərinə. Yaxşı-yaxşı niyyəsasən ki, hər gün axşam <laughs> axşam. Bugünkü keçdiyi biz indi mən məcazi mənalı deyirəm. Bizim bu namazlarımız bir də məcazi mənalı elə komik. Yəni dünyəni çox sağdı məsəl deyirəm. Nə üçün? Məncəbəl sağdı deyir. İnsan sübh namazını qıldıq günü günə ortəyə qədər minlərlə günah edir din divazı ilə, gözün vasitəsilə, qulağının vasitəsilə, sən günah edirsən, kimisə qibət edir eşidirsən, sən günah edirsən. İzah bilir, günah edir. Amma günorta o namazı nə edir? O qabığı kəmsidir. Bu cümə günü nədir? Ev səhər deyirəm, ha, dünyamı məsə. Bu cümə günü də bütün ev həftədə bir də təmizlənir də yer. Bəli. İmamat cimakünü bütün insanın qəlbinə nəyin, o qalbi nəyin daha da tə təmiz elir. Görsən ki, həftənin birinci gündən təzədən gələdə öz işdə gücündən, məktəbdə öz yerində iş gücü. Bax ki, İslam da bax bu cürdür. Müqayisə bax bu cürdür. Namaz, günorta namazı onu tə təmiz elir, o qalbu təmizləyir. O günahları yandırır. Buyururam ki Günorta namazından şaul azanla qələrdə insan vücudu nöqtanə fərz saldıq, uyqura atmısan. Dilinin, gözünün, qulağının, zeyninin hərəkətini vasitəsinə istəyirsən, nə edirsən elə zərərə qədər insana toxunur. Toxunur. Diciyəsən toxunmursa, kəndə oturasan, onda da bir yerə toxunur. Onda da şeytan yiyirdi. Mümkündür. mafiyen bağrısı da demişti Masut namazını öldürdüm. Şey diyor. Bir süt namazını <laughs> namazı ben sana gördüm. Bir o. Bir ne için? De, bir süt namazına yatsaydım. Gör harbi getirdim. Bağış şeytan. Bir acer süt namazına yatsaydım. <laughs> Gör harbi <hala>, haber verir. <laughs> Alim ya şeytan, diyor. Alim. <laughs> Böyle <gülüyor> alimler orada aldı. Bizi ne var Allah'ın? Bir acer süt namazına yatsaydım. Gezayı gelenden sonra dursaydım. O peşmançılık ki var ya. peşmançılığa Allah o qədər əzəmətkəfat verir ki, isə də bu səmməsi olsun. Gəlhər elədim çıxıb izləyici məsələn, sütnamazı verərdilər dilə. Yəni ki, birdən evdə də otursa, onda da bir çıxır. İnsan, insan mütləq istəyir insanın günahını bacarırsa. Deyirəm bax, namaz, günorta namazı belə axşama qədər də insan axşama qədər də əgər mütləq günah eləyir, ictimai cəmiyyət boyunda bacar deyir. O nöqtəyə nəzərdən axşam namazı da ona görə xoş namaz qılanların halına namaz qılmayanları da əmirdə məruz eləyir. Eyünü qohum əkrabada hər buna namaz qılanları əmirdə məruz eləyir. Nə üçün oldu elə biləməsiniz ki, xəb ilmi belə düşüncədir. Çünki çün əgər o çirkinliklə qəlbin çirkinliyi çox deyirəm mənim qəlbi təmiz dənamız. Bizə bir uzaq oğulmalarma biçil şey. ki, mənim qəlbimdə nə namaz var, nə oruc, heçmişə yoxdur. Mənim qəlbim təmizdir. Şey Deyirəm ki, əgər qəlb təmiz olsa, birincisi isə ki, mənim qəlbim o insan ki, dedim mənim qəlbim təmizdir, bil hükmü. O insan ki, mənim qəlbim səfiyyətə çalışıram, o qəlb təmizdir. Hə. O qəlb təmizdir. Sürətdə qəlb təmizdir. Burada nə demir? Allah işik qadan verir. Ziya təkcəbürlüy, qaldı. Yəni qəlbin içində var ki, bulağa gəlirsinizsən təmiz. Amma desək ki, "Ya, yox, qəlbin çirkidir, çalışıram təmizləyim. Çalışıram, olar aradan getsin, filan o qəlbi təmizdir. Amma indi yerindən duran deyim, mənim qəlbim təmizdir. Nə olsun, namaz qılmıram. Nə olsun, oruç tutmuram. Nə olsun, heçab salmıram. Nə olsun, məsələn, xılan şey eləmirəm. Amma N olsun, N olsun əla e, baxdıq görsən bunlar hamı əgər içində varsa onlardan qəlb nədir? Buyurun, o, o qabın bir xüsusiyyəti budur ki, nə olsun, təmiz olar. Təmiz olsun, gündə onu təmizləyən, o təmizləməyi də bir qədillərdən mürəhibat, mihasibat, onların hamını ediyə bu bir sifəti, üçüncü sifəti də buyurur ki, əslini bu ha, birincisi ilə düzgəndir. Birincisi də təmiz olsun iki tərcümə. Həm nazi ostanlar. Həm, həm nazi həm də təmiz sündür. Əslü bəq o kain Allahın yer üzündə üç xüsusi yetə maliç olan qadın xüsusiyyəti gənei üçüncü əslü bəq olsun. Həm nazi olsun, həm təmiz olsun, həm də bəq olsun, sünd olsun. O ibnə minnədan bir adam çıxında yoxdu. Kimsə sual verdi, deməli ki, Bədir müharibəsində peyğəmbər o quyuları suyun çıqağını tutura, nə üçün tutdu peyğəmlərə bu şey yaraşmaz axı? Deməli kimsə minnədən sual verdi, yatımda da. Ha peyğəmbər bu işi görərdi, suyun qalağını kässin. Oran buyurdu ki, yox. Cəhilə qarşıyı nə olur? Bəlkə. Ağar o suala cavab verə bilməmişəm sənin dediyinə. Düz dedim amma Kafirə qarşı belə də ki, sərt ol, həm incə bəhaddələrdir. Kafirə daxil olur ki, əsl baba xanım Zeynəb o kafirə qarşı möhkəmliyi xanım Zeynəb öyrətdi bizə. Peyğəmbər o nöqtəyə nəzərən kafirlər onlara xoşluqla dediyim İslamı qəbul edir. Rahatçılıqla məktublar yazdı, gördü, yox, ondan sonra daim məşğul oldu. Quran dəyücü şofirlərə qarşı sizin də qəlbiniz nə olsun? Bəlkə olsun. Allahı tanımayana qarşı qəlbiniz bəlkə olsun. Allahı inkar, peyğəmbəri inkar, İslamı inkar, Qur'anı inkar, Əhləbeyti inkar edənə qarşı nə olsun? Qənar bəlkə olsun. Allahın dininə qarşı nə olsun? Arabda nə baş yoxdur. İncil. Bunu istəyi nəzərdən İndi görürsen ki, vəziyyət gəlir. Ne yerə çatır? Görürsən, bəzən müminlər qınanır. Ay bana bu müminlər, bu mü'minler, öz işində, gücündə, ibadet, itaatində yenə əl çekmirlər bu müminlərdən. Bolu Nəsəddini bilirsiniz də, Bolu Nəsəddini evlə Oğul gəldi, oğul gəldi. Biri dedi ki, oğru bitir gəldi, ne var yıxı baxarım. O şəhərdə oğlan əsədinə məzəmmət eləyir. Pəncərəni açıq qoymuşdu, orda qapını açıq qoymuşdu. Hasarı biraz öldürə də səyin. O biraz belə eləsin, ona elə eləsin. Axırda oğlan əsədin dedi ki, oğru gəlib bir qarağa mənim qapımı. Yəni nəysə qaçmışdır. Sözün sözünüzdən bir-bir yerə çıxır ki, güya tax sərkər məndir. Oğru gəlib evdə nə var oğuruyub? Oğru ilə heç kim, heç kimin işi yoxdur. Amma günahkar olmuşuq biz olmasa. O nöqtəyə nəzərən kafir həmişə nə olur? Kafir həmişə istiyər kafir üstündə heç olsun, mömin də həmişə istiyər möminliyin üstünçə olsun. O nöqtəyə nəzərən, əgər ki görürsən bu kafirdir, Allahın sözünə nəhy edir. Allahın sözünə ehtina edilmir, bunu bunları qarşı sərt olub. Allah o tərəflər də, növbə o tərəfdən də növbələr no, üçün qəlbiniz hazır olsun. Xudadan deyicəm, əl, dizləri də həm qəlbinizin hazır, hər təmiz və həm də möhkəm olan qəlbərdən qərar versin. Amin. Allah razı olsun sizdən. Elməsə, amin. Ya razı olsun. Xeyir eləsin. Xudadan da oğlum gələn günlərimizə xeyir məddeləsin. Amin. Allah <olya>, ya işləri üzündən başla, heç kimə möhtac elənmə. Amin. Ya Rəsuban əleyhə danışan dilləri var eləmə. La ilahe illallah. Ya Rəsuban əleyhə yazan gələnləri məhv <olya>, elə. Amin. Allah ya, viliayətimizi salamat elə. Amin. Ya Rəsuban viliayətimizi ərivez Bismillahirrahmanirrahim. Quran İslam aşiqərinə. Allahu akbar. Amin. Əlbəttiyara bu günün zeyf fəzilətini bizlərə nisb edən Allahu akbar. Zamanı qeym oldu keçişi təcil edən Allahu akbar. Allahın salavatlarını bu cümə günündə həzrət-i Zəvani imamına çatdıran Allahu akbar. Amin. Əlbəttiyara dünyada Əhləbeytin ziyarəti və axirətdə şəfaətini bizlərə nisb edən Allahu akbar. Məhəbbətən gecəsi rəhmet olsun balələ. Ya Rəhman, nə gözlərimizdədir. Xudaya ölənlərimizi qəliyi rəhmat və ruhlarımizdən çaldır. Amin. Ya Rəbb, bizim əzaz ibadət, itoat, zikr azim şafatından da ölənlərimizə Xudaya toy ayır. Amin. Hətta Ya Rəbb, bizə halal və arası kəsilməyən düzə mərhəmət elə. Amin. Allah ya. Oxu kəlmələri, son nəfəs.